Salam hörmətli Instagram izləyicilərim. Bugün sizə Avropa necə dağılır onu göstərəcəm. Çünki ASTV belə şeyləri göstərmir. Bak gördüyünüz bu evdə bir Avropalı fermer, bir kəndçi balası yaşayır. Və yaşamaq üçün, dolanmaq üçün öz bağında istehsal elədiyi bal məhsullarını, mürəbbəsini düz evin qabağında satdığa qoyub. Gəlin. Bak gördüyünüz. Bal məhsulu mürəbbəsini evin qabağında satdığı qoyub. Lakin sizdə sual yarana bilər ki, bəs a qardaş, bə bunun satıcısı yoxdur. Elə ən maraqlısı odur ki, burada Avropada insanlar bir-birinə etibar eləyir. Və ona görə də əgər mən bu balı almaq istəyirəmsə, pulu sadəcə bu kasiya ataraq balımı götürüb kuloka qoydum. Getdim evə. Ya Allah, ASTV.